Ehtiyatta olan zabitti. 4 il adam Ədliyyə Nazirliyinə görüşə bilmir. Hörmətli İlham müəllim, əgər efirdəsinizsə, qoşulun efirə. Niyə görüşə bilməməlidir? Niyə nazir təyin olunur? Nazir Peyğəmbər nəslindən deyil, imamların nəslindən deyil. Allah vergisi vermiyor. Sıravi bir adamlar da. Bir de deyirlər ki, vətəndaşlar narazıdır. Əlbəttə, narazı olacaq da. Vətəndaşlar bu idarəçilikdən, insanlara qarşı münasibətdən narazı olacaq da. Gedin sorğu keçirin də. Gedin küçədə sorğu keçirin. Zahid Orucu qoyublar orada strateji araşdırmalar mərkəzi. Nədir? İnsanların o ölkədə ümumiyyətlə baş verən bütün hadisələrin kök, səbəbi, nəticəni öyrənən böyük bir strateji təşkilatdır, qurumdur. Soruşubsuz ki, insanların neçə faizi nədən narazıdır? Soruş gör, neçə faiz ölkənin narazılıq edir? Dinc aksiya eləmir, miting eləmir, öz istəyini dilə gətirir, sosial şəbəkə ilə, mətbuatla. Nə qədər ev tikənlər var, binalar tikib, 5 ailəyə satıb, onu bunu aldı, pulun alanlar var. Nə qədər şərait yaradır məmurlar, insanlar bir-birinə atsın, pul atsın, söz atsın. İnsanları bir-birindən, Azərbaycanlıları bir-birindən irgəndirməkdən ötürü hansı vasitələrə əl atır, hansı qüvvələrdir, bunlar kimdir, bilmirsiniz onu. Vətəndaşın problemin həllində ya bilmirsiniz. Balaca uşaqdan soruş, 3 yaşlı uşaqdan soruş, sənə deyəcək. Bir də danışanda elə də danışırsınız, nə bilim, bu qədər işsizlik həll olundu, bu qədər insanlar iş yeri ilə təmin. Göstərin o iş yerləri. Hardadır o iş yerləri? 5 il, 10 il bundan qabaq kimsə müəssisə alıb, tutub əlindən alıbsız, oradakı işçiləri çıxardıbsız, yerinə öz qohum-əqrəbənizi qoyubsuz. Odur o iş yerləri. Bir müəssisəyə, bir müəssisəyə ailədən 3 nəfər götürürsüz. Amma 5 ailədə işsizdir, onu canı çıxıb gedib götürmürsüz. Budur inkişaf. Əziz tamaşaçılar, dəyərli izləyicilər, indi görək İlham Bülnətov ehtiyatlı olan zabitdir. Baxın, bu şəxsi qəbul etmirlər indi. Yəqin ki, 6 efirində demişəm, 6. İlham müəllim, salam, hər vaxtınız xeyir olsun. Salam, salam Aqil müəllim. Salam. İlham müəllim, canlı yayımdan sizi narahat edirəm, canlı yayımdan. Burada vətəndaşların məmurlar tərəfindən qəbulu ilə bağlı söhbət gedir, mövzu var. Siz Qarabağ müharibəsi veteranısınız, zabitsiz, ehtiyatlı olan zabitsiz. Baxın, siz neçə ildir müraciət edirsiniz, kimə müraciət edirsiniz, Ədliyyə Naziri, Ali Məhkəmənin sədri, sizi qəbul edən var mı? Alo. Sağ olun, diqqətinizə görə mən də sizləri salamlayıram. Buyurun. Mənim bu günə demək olar ki, getmədiyim idarələr, müəssisələr, getmədiyim təşkilatlar, getmədiyim güc strukturları qalmayıb. Elə sonuncu dəfə bu ayın, yəni 2024-cü il mart ayının 4-də Ədliyyə Nazirliyinin vətəndaşlarla qəbul şöbəsində olmuşam. Ondan əvvəl mart ayının 1-də olmuşam. Və söz veriblər ki, sənədləri götür gəl qəbul şöbəsinin rəisi Kamal Hüseynov. Və 4-ü tarixində bu qəbula gələrkən artıq başqa mövzuya əlaq. Yəni, sonacan bu elədiyimiz mart ayının 1-də söhbəti axıracan izləmək istəmədi. Mən başa düşdüm onu. Və tərk elədim olanı. Telegram vurmuşam. Yeni təyin olmuş Ədliyyə Naziri Cənab Fərid Əhmədovadır, səhv eləmirəmsə də. Bəli.
ki məni çili qəbul etməyi haqqında. İndi baxın, mart ayının biri vurulan teleqramı mart ayının 4-də öyrənirəm ki, bəli, Ədliyyə Nazirliyinə daxil olub. Ancaq xanımlar cavab verir ki, hələ baxılmayıb. Xəbərnamə ilə vurmuşam mən o teleqramı və onun da cavabı gəlməli idi. O saat söhbəti var burada, 2 saat, 3 saat ərzində cavab verilir o poçta. Və poçt vasitəsilə öyrənirsən ki, bəli, məktubunuz çatdırılıb, xəbərnaməniz gəlib. Hələ də imza atmayıblar, qəbul eləməyiblər və gizlədirlər o teleqramı. 4 ildir bu nümunə ona görə gətirirəm ki, əvvəlki nazirin cənab Fikrət Məmmədovun vaxtında da dəfələrlə teleqram vurmuşam o vaxtı. Fikrət müəllim həm hüquq məhkəmə şurasının sədri, həm ədliyyə naziri kimi teleqramlar vurmuşam. Bax, həmin prosesi yenə davam etdirirlər. O vaxtı mənimlə kiblət müraciətlərimi, bu teleqramları. İndi də Fərid Əhmədovdan gizlədirlər. Bu rəhbərliyə xələl gətirən, rəhbərliyin nüfuzunu aşağıdan salmaq deməkdir. Mən belə başa düşürəm. Bunun başqa adı yoxdur. İlham əlim, deyirsiniz, özür istəyirəm. Deyirsiniz, rəhbərlik, o təzə təyin olunanın xəbəri yoxdur. Əgər o təzə təyin olunan bilir ki, bu əməllər onun nüfuzuna xələl gələcəksə, niyə dəyişmir işçilərin? Niyə bir, ümumiyyətlə Azərbaycanda bir nümunəvi nazirlik yoxdur ki, qoyaq qabağımıza, belə deyək, deyək, Allah sənin dədəni rəhmət eləsin, ay nazir, nə gözəl vətəndaşları qəbul edirsən. Allah sənə ömrü versin, nə bilim. Belə də, baxı, yoxdur da, belə bir nazirlik yoxdur. İdarə və təşkilat yoxdur. Vətəndaşlarla gizlənpaç oynayırlar, gizlənpaç. Gəlib dünənin uşağı da ağzından südü gəlir, süd. Ağzından südü gəlir, vətəndaşı qəbul eləmir. Elə bil, dədəsinin evidir. Sən ged o dədən xarabasında ağalıq elə. O dövlətin binasıdır. Dövlətin binası vətəndaşın üzünə açıq olmalıdır. Vətəndaş bilməlidir ki, mənim problemim olanda dövlət var. Dövlət qucaq açacaq mənə. Yoxsa mən müharibədən müharibəyə, parlament seçkisindən, prezident seçkisindən mən dövlətin yadına düşməməliyəm. Bax, bu günləri bir problem də var. Vətəndaşlar da gəlir. Bəs falan nazir sağ olsun, sadəcə bilmirlər ki, ona imicinə kölgə salır. O nazir bilir ki, mən ona kimi qoymuşam, təcrid edirlər problemlə. Vətəndaşı qəbul elə. Bəzi problemlər olur, İlham müəllim. Bəzi problemlər olur ki, necə adamın dişi ağrır, gedir qulaq həkimlə səhvən, necə Azərbaycan səhiyyəsində dana həkimi gəlir, ürəkdən əməliyyat edir, böyrək həkimi gedir, nə bilim, plastik, göbək plastik edir, nə bilim, neynir. Var da, indi Azərbaycanda da belə həkimlər var. Sağ ayaq ağrıyır, sol ayağı kəsiblər. Fakt görmüşük deyə bunlar. Bax, bu kimi problemlər vətəndaş-məmur münasibətlərində qəbul qaydalarında da olur. İslahat, budur islahat. Sən qəbul islahatın belə yoxdur sənin. Buyurun, buyurun, şikayətinizi deyin. Və İlham Bəlim, əziz tamaşaçılar, İlham Binnətov ehtiyatda olan zabitdir, müharibə veterandır. Day odun alovun içindən keçib, ölüm görmək, döyüş. Adamı qəbul eləmir, Ədliyyə Naziri Fikrət Məmmədovun vaxtından bu günə qədər adamı qəbul eləmirlər. Veriblər orada telefonları 30 dolar, kim tapşırıb bunları göndərir ora? Baxarsan, heç onların təhsili yoxdur. Baxarsan, orada oturub telefonlarda İlham Binnətova cavab verən o işçinin nəsli, tayfası, qohum-əqrabası içində bir dənə döyüşən, bir dənə düşmənə güllə atan adam yoxdur. Amma bu boyda kişinin orada məzələnirlər. Eşit, cənab nazir, yeni təyin olunan nazir, Ədliyyə Naziri ölü strukturdur. Eşidin, polkovnik leytinantın səsini eşidin, qəbul edin. İlham Binnətovu qəbul edin.
5 kitab müəllifidir. 5 kitab Müdafiə Nazirliyində tanklarla bağlı bu kişinin yazdıqlarını oxuyurlar. Ayıp deyil mi sizden ötürü müdafiə Ədliyyə Nazirliyində oturanlar, o qabulda oturanlar? Ayıp deyil mi siz için? İlham bəlim, danışın. Gəlin onları şəkilləriyle qoy onlara ayıp olsun ki 5 kitabın ərsiyə gəlməsində xidməti olan bugün hərbi dərsliklərdə tank bölmələrinin istifadə etdiyi taktikanın müəllifinin bu yollarda necə incidirlər? Ayıp olsun sizlərə, ayıp olsun. Danışın İlham bəlim, danışın qoy aidiyyatı orqanlar deşilsin. Mən üzümü tuturam Fərid Əhmədov cənablarına. Mənim yadımdadır, ilk sərəncam onun Ədliyyə Naziri təyin olunan günü, Cənab Prezidentimizin imzaladığı sərəncam günü Facebook səhifəsində mən Fərid Əhmədovu təbrik elədim. Xalqımıza, millətimizə, dövlətimizə xeyirli olsun dedim. Və sizdən Cənab Nazir, yeni silahların aparılması, vətəndaşların düzgün qəbul olunması haqqında, onları dinləmək haqqında xahiş etdim. Deməyim odur ki, baxın, yenə deyirəm, mart ayının birinə can olan yüzlərlə müraciətim, yüzlərlə müraciətim gedib Ədliyyə Nazirliyində itir. Ədliyyə Nazirliyində aparatında yoxa çıxır. Göndərildiyi yer icra baş idarəsidir bəzi sənədlərində. Və mart ayının 4-də həmin ədliyyə aparatından çıxıb getmişəm icra şöbəsinə, icra baş idarəsinə. Orada kurator deyilən, Surqanlı rayonu üzrə kurator deyilən Ülvi Ələkbərli var. Telefon əlaqəsi yaratmışam. Bu adam hələ düşünür ki, mənim bu illərdir, 4 il ərzində yığılmış müraciətlərimə necə cavab versin? Və icra baş idarəsindən söz düşmüşkən, üzr istəyirəm. İcra baş idarəsinin rəisi 2022-ci ilin sonu, səhv eləyərəm, 2023-cü ilin əvvəli Milli Məclisdə qəbulunda olduğum Ziyafət müəllim Əskərovun qəbulunda olarkən toplanmış materialların istintak idarəsinə verilməsi haqqında xahiş etmişdim. Və İcra Baş İdarəsinin rəisi İlqar Zəfərov isə Ziyafət müəllimi aldadaraq başqa səpkidə cavab göndərir. Və həmin cavabları təkrar eləyir Qəbul Şöbəsi Ədliyyə Aparatı. Şablon kimi istifadə edərək 2 ildən sonra mənə güya cavab veriblər. Və həmin cavabları həm İcra Baş İdarəsinin rəisi İlqar Cəfərovun, həm Ədliyyə Aparatının Qəbul Şöbəsinin o cavablarını mən çox hörmətli birinci xanım, vitse prezidentimiz Mehriban xanımın katibliyində sonuncu dəfə 16 fevral tarixində olarkən və ondan əvvəlki qəbulumda şəxsən təqdim elədim və sübut elədim ki, baxın görün nə saxtakarlıqlarla məşğuldular. Ola bilsin, bundan əvvəl sənədlər də həmin qaydada gedirdi. Bir daha sübuta yedirdim ki, bu insanlar öz yerində deyil. Bunlar heç bir məsuliyyət daşımır. Azərbaycan Respublikası Konstitusiyasının 80-ci maddəsinə uyğun olaraq belə bir maddə var, məsuliyyət. Məsuliyyət deyilən belə bir şey var. Bu özü məsuliyyətini hiss eləmirsə, deməli bu cinayətə dəlalətdir. Siz, mən hələ demirəm. Cinayət məcəlləsinin... Buyurun. Cinayət məcəlləsinin öz vəzifə borcunu aşması, cinayət vəzifə borcundan istifadə etməsi qaydalarına görə və yerinə yetirmədiklərinə görə cinayət məcəlləsinin 308-309-cu maddələri ilə məsuliyyət daşıyırlar. Və üstə gəl, bu cinayəti törətmiş, cinayət əməllərini gizlətmiş Suraxanlı rayon icra şöbəsinin rəisi Nazim Nərimanova və onun məmurlarına havadarlıq eləyirlər. Mən bu sözü ədliyyə aparatında, icra baş idarəsində, baş prokurorluqda, siz təsəvvür edin, icra baş idarəsi baş prokurorluğun apardığı 2022-ci ildə yoxlamanın nəticəsini bugünə mənə cavab verməyiblər. Və bu yoxlama zamanı 2 gün mən baş prokurorluqda dindirilmişəm və qənaətə gəliblər və
burada məktub olmamam eyni zamanda paralel olarak mənə göndərilib. İcra məmurlarının qanunsuz əməlləri ilə əlaqədar bırakılmış səhvlərə və pozuntularla əlaqədar yenidən yoxlanılmasına və araşdırılmasına göndərilir. Bu 2022-ci ilin fevral-mart ayında olub. Bu günə İcra Baş İdarəsi cavab verə bilmir. Və 3 gün öncə mart ayının 4-də mən olmuşam orada. Bir daha tələb etmişəm və nəzərinə çatdırdım ki, kuratorun Ülvi Ələkbərlinin sənin mənə verdiyin cavab sentyabr ayı 2022-ci ildə olubdu. 2 dəfə və o da eyni qayda. Alo. Güyəmə 2 dəfə eyni sözü təkrar eləyərək cavab verirsiniz məhkəməyə müraciət edin. Baxın, mən bu qədər məhkəmələr keçmişəm. Bəli. Qətnamələri 2020-ci il mart ayında, baxın 4 il tamam olur. Mart ayının 16-sı 4 il tamam olur. O qətnamə dövlətin adından çıxarılır. Dövlətin qanundan, dövlətin adından çıxarılan o qətnamə Suraxanı rayon icra şöbəsində icra olunmur, yerinə yetirilmir. Müxtəlif bəhan 4 ildən sonra onlar düşünür ki, mənə necə cavab versinlər məhkəmədə. Və 4 ildən sonra əl ayağa düşüb, ədli aparatının bəzi məsul ola bilsin şəxslərinlə, çünki mən orada dindirilmədə olmuşam, 4 aya yaxın olar, oradan da bir cavab yoxdur. Oranın bir məsul şəxsi, Fərid Hacıyev, səhv eləmirəmsə də, qəbul eləyib, sağ olsun, qəbul eləyib, dinləyib məni, bütün sənətlərlə çıxış eləmişəm. Və səhərsi günü mənə deyir ki, sən get İcra Baş İdarəsinə. Deyirəm, Fərid müəllim, mən İcra Baş İdarəsinə 4 ildə ayaq döyürəm. 2020-ci il iyun ayının 25-dən əvvəl orada Mustafayev idi İcra Baş İdarənin rəisi. İndi İlqar Cəfərov. Və bugünə tələbim yerinə yetirilməyib. Baxın, 16 mart 2020-ci ildə qətnamə olub, o qətnamənin çıxarılışı hər iki tərəfə təqdim olunub və qətnamədə yazılır ki, o qətnamənin müddəti bir aydır. Bir ay ərzində daxil heç bir şikayət hər iki tərəfdən daxil olmazsa, qeyri-şərtsiz yerinə yetirilir. Və mənə ödənilən məbləğ ödənildikdən sonra mən evdən çıxarılmalıyam. Əvvəl birinci punkt gedir, bu məbləğ, göstərilən məbləğ Binnətov İlhama verilsin və növbəti evdən çıxarılsın. Aydın, İlham müəllim, inşallah mən... Çox yaramazlıqlar var, çox yaramazlıqlar var. Mən onu şəxsən cənab nazirə, Fərid müəllimə, mən onu məruzə eləmək istəyirəm. O pərdə arxası mən istəmirəm. Çünki iş 2022-ci ildə mənim istintaq idarəsinə müraciətim var. Yeganə, Aqil müəllim, mən gördüm ki, təşkilatdır ki, yeganə idarədir ki, vətəndaşları necə qəbul elədilər. Mən baş əyirəm, o idarə rəisi. Hansı idarə? Çıxıb. Hansı idarə? Ədliyyədə istintaq idarəsinin rəisi və mavini. 5 dəfə bu adam məni qəbul edib, bu insanlar yorulmadan məni dinləyiblər. Və hər bir həftə ərzində, baxın, yenə deyirəm, yeganə idarədir. 5 gün ərzində, uzağı bir həftə ərzində mənə təcili olaraq cavab verirlər ki, İcra Baş İdarəsi bizə heç bir sənəd təqdim eləmək istəmir. Və bununla da əlavə bir daha İcra Baş İdarəsinə 2022-ci ildə sentyabr ayında müraciət eləmişəm və o ərzəmi də dəftərxanada qeydiyyatı alıb qol çəkib götürüblər. Xahiş eləmişəm ki, Baş İdarənin rəisindən toplanmış materialların təqdimatı İstintaq İdarəsinə bu müraciətim haqqında göndərməyinizi sizdən xahiş edirəm. Ondan da bugün əsas yox. Deməli, burada nə üçün? Mən sual verirəm. Bu məsuliyyəti dərk eləyən olacaqmı bu İcra Baş İdarəsində və Suraxanı rayonunun İcra şöbəsində?
Görünür dərk eləyən yoxdur. Bəli, vaxt uzatmaqla məni qarşı tərəfin xeyrinə həll olunması üçün. Çünki burada nəyi gizlədiblər? Yəni mən buradan indi icrasının vəzifə borcunu danışmaq ixtiyarında deyiləm. Lazım olsa cavab verəcəm. O icra haqqında qanunda olan maddələrlə cavab verəcəm. O 9 ay ərzində niyə yerinə yetirilməyib? Və bunlar gözləyiblər çox güclü sifariş və müdaxilə nəticəsində. Bunlar əmin idi, bura tapşırmışlar ki, məhkəmə olacaq, biz duracaq, narahat olmayın. Və həmin məhkəmədə icra baş idarəsini, üzr istəyirəm, Suraxanı rayon icra şöbəsini bu günə kimi deməli arxasında deyən, bunların əməllərinə haqq qazandırıb. 2021-ci il oktyabr ayının 13-də məhkəməyə çağırılıblar. Növbəti dəfə, ikinci dəfə, yəni ərzəm təmin olunub, məhkəməyə gəlməyiblər. Nazim Nərimanov, Suraxanı rayon icra şöbəsinin rəisi ilə görüşümdə deyir ki, həmin günü icra məmuru mənə lazım idi. Ona görə mən onu məhkəməyə buraxmadım. Təsəvvür edin, dövlət qulluqçusunun dediyi sözə bax. Dövlət qulluqçusunun yönətdiyi və öz əməkdaşına, icra məmuruna verdiyi tərbiyyəyə bax. Bizə bir yerdə olmuşuq, onun yanında deyir bu sözü. Ruslan Əskərov deyir, icra məmuru, o günü mənə lazım idi. Baxın, görün bunlar məhkəməni nə vəziyyətə qoyublar. Bir icra şöbəsi məhkəməyə qarşı olan münasibəti. Mən və yaxud siz ya başqası məhkəməyə çağırılsam, getməsəm, bəlkə də cinayətçi qaldırarlar. Baxın, bu icra şöbəsi deyir ki, mən 5 nəfər olmuşuq onun yanında. 2022-ci ildə təhkidlə məni icra baş idarəsindən göndəriblər. Deyir ki, bu ədliyyədə üzr istəyirəm ifadəmə görə. Yəni, bu mənim ifadəm deyil, o Nazim Nərimanovun ifadəsidir. Deyir, bu ədliyyədə iki kişi var, kişi varsa, onun biri mənəm. Bu, Şirət Məmmədovun nazir olduğu dövrdə deyil. Və bir anlığa diyanır, deyir, biraz da dərinə araşdırılsa, bəlkə də birincisi mənəm. Bu insanla nə söhbət edəsən, hansı anlaşıma gələsən? Mən 11 ildir deyir, işləyirəm, 11 ildir işləyirəm. Kim deyir onu? Məndən yoxdur, məndən yoxdur deyir bədliyyə nazirində. Kim onu deyir? Niyə? Kim onu deyir? 20-ci ildə icra olunmuyub. Kim onu deyir İlham Bəli? Məhkəmənin qələsi. Kim deyir onu İlham Bəli? Onu kim deyir? Xanır rayon icra şöbəsinin rəisi Nazim Nərimanov. Baxın, indi sabah göründü, Fərid Əhmədov haqqında onun nə fikirdə olacaq? Biraz keçsə, bu vəzifələr hələ otursa, gör Fərid Əhmədov haqqında nə deyəcək bu icra şöbəsi? Ona qarşı fikirləri necə olacaq? Aydın. Görün, kim oturur vəzifədə? Sual verirəm ki, niyə dəftərxanada qalıb mənim müraciətim 4 gün, 5 gün? Niyə icra olunmayıb? Çağırın, deyirəm, kanseleriyanı, dəftərxananı. Gətirsin qeydiyyat kitabını. Sənət də kopyası, surəti məndədir. Qəbul olunub, götürmüşəm 12 noyabrda. Niyə yenə təkrar təhvil vermişəm? Çünki məhkəməyə etirazımı bildirdim oktyabr ayında və noyabr ayında təkrar məktub vasitəsilə gətirib kanseleriyaya vermişəm. 12 noyabrda 2021-ci ildəki icra eləsinlər. Onu da icraməyirlər. Yenə vaxt uzadaraq, vaxt etkisinə yol verərək qarşı tərəfin mövqeyini saxlayıb dekabr ayında məni evdən daimi qeydiyyatdan çıxartırırlar. Və bu tapşırıqlarla işləyirlər bunlar. Ona görə ikinci dəfə... İlham Məlim, siz efirə gəlib efirdən danışa bilərsinizmi? Yəqin bu bir dəqiqənin, bir saatlığı mövzu deyil. Bəli, bütün sənədlərlə... Sənədlərlə gəlin. Qəbul haqqında cavab gözləyirəm. Mən yenə ümidimi kəsməmişəm. Mən bir daha yüzümü tuturam. Yeni təyin olunmuş Ədliyyə Nazirliyə, nazir təyin olunmuş Fərid Əhmədov cənablarına. Bir daha onu təbrik edirəm. Bu çətin, bu şərəfli yolda ona uğurlar arzu edirəm. Halbuki mən bayaq dediyim kimi onun təyin sərəncam verilən günü təbrik eləmişdim. Və inanıram bu insan məni qəbul edəcək.
bu icra organlarında, yani yine deyirəm, o perde arkası çok hareketler var. Onların elədikləri bu yaramazlıklar, onlar məni telefon vasitəsilə dəvət etmeleri, aparılan söhbətlər və iləxir, və iləxir, və iləxir. Orada bir neçə icrası ilə məşğul təmasda olmuşam və təsəvvür edin ki, məhkəmənin qərarı, məhkəmənin qətnaməsi haqqında söhbət belə getməyərək başqa variantlara, başqa yollar. Axırı mən bəli, 2021-ci ildə sonuncu dəfə olaraq bu icra məmuru artıq getdim ki, başqa icraçı çağırırsa mən. Başqa icraçı çağırır, bu artıq təzə icraçıdır. Baxın, gör neçəsi dəvət edib ona qədər məni. Alınmayanda deyirlər, get şöbə rəisi, deyirəm şöbə rəisi mənə rəsmi şəkildə məktub göndərsin, mən gələrəm. Bir ay keçir, üç ay keçir, beş ay keçir, bax bu cür. Aydındır. Bildiriş alıram, təkidlə bildiriş alıram. O bildirişin müddəti də 10 gündür. Və 10 gün ərzində müraciətlərimi eləyirəm daha tez. Təsəvvür edin, sentyabr ayının 26-sından oktyabrın 1-nə mən çatdırıram. Apellyasiya məhkəməsinə, inzibati məhkəmədə, nə bilim, Suraxan rayon məhkəməsinə və iləxir. Və oktyabrın 5-ində bunlara cavabı təqdim eləyirlər. Baxın, oktyabr ayının 5-i, 2021-ci, 6-sı, 7-si, 8-i, 4 gün o məktub qalır dəftərxanada, ona əhəmiyyət verən olur və o icrası Ruslan Əskərov, kurator, baş idarədə Ülvəl Əşbəlinin dediyinə görə güya onu çağırıblar, o deyib ki, Ruslan Əskərov, deyib ki, Ülvəl Əşbəliyə, mənim bundan, çünki qəbz mənim əlimdədir, ekspres postla təqdim olunur. Səhər saat vaxtında deyirəm, 09:45 dəqiqədə, qoy yoxlasınlar. Eşidən yoldaşlar o cavabdır, o təhqiqat aparan yoldaşlar qoy yoxlasınlar. Və onu da təqdim eləmişə mədliyədə Fərid Acıyeva. Ki baxın, 4 gün və bunu bilərəkdən və işin inzibati məhkəmədə, Suraxan rayon məhkəməsində icraata götürüldüyü bir zamanda bunu eləyiblər. 7 oktyabrda bunu bilərəkdən və 8-ində gəlib qapını sındırıb dağıdıblar. Qapının kilidlərini dəyişiblər. İndi də kim yaşayır evdə mənə rəsmi şəkildə məlum, yox, məlum deyil. Bu icraatda olan işin məhkəmələrdə əgər mübahisələndirilibsə də icraatda iş olarsa məhkəmələrdə hakim təlimini icraata götürülürsə icra haqqında qanunun 17.1.4 17.1.7 maddələrində deyilir ki iş mübahisələndirildiyindən icra əməliyyatı dayandırılır. Buna da məhəl qoymayıblar. Buna da məhəl qoymayıblar. Və digər orada var. Həməlim, siz sənədləri də zəhmət olmasa götürün. Gəlin burada canlı yayımda bir saat, saat yarım danışarıq. O 5-10 dəqiqə, 15 dəqiqə. Hə. Bütün sənədlərlə təqdim eləyəcəm. İndi, yəni, başqa bir yerdə olduğundan bu təsadüf bir şey alındı. Mən sizə minnətdaram bir daha. Buyurun, bir daha. Buyurun, təşəkkür. Mən demək istəyirəm ki, Fərid müəllimə Əhmədova yenə ona uğurlar arzulayıram və cənab nazirə çatdırmaq istəyirəm ki, mən bəlkə 20-yə yaxın sayla desəm, 20-yə yaxın Prezident Administrasiyasının vətəndaşları qəbul şöbəsində qəbul olmuşam. 18 aprel 2020-yi qoy yoxlatdırsın Fərid müəllim. 18 aprel 2022-ci ildən şəxsən Fikrət Məmmədovun qəbuluna yazılmışam, qeydiyyatdan keçiriblər və bu günə mən buna nail ola bilmirəm. Mehriban xanımın katibliyində qəbul olmuşam 5 dəfə ofisialnə rəsmi şəkildə sağ olsunlar həm Prezident Administrasiyası, həm Mehriban xanımın o katibliyində o çalışan, bizi qəbul edən o insan yüksək səviyyədə, Aqil müəllim, yüksək səviyyədə qəbul keçirilir. Ancaq gəlin nəticəyə baxın. Müharibə veteranları üçün tamam başqa Prezident Administrasiyasında tamam başqa qəbul keçirilir. Yəni başqa insanlarla fərqli olaraq bizi xüsusi olaraq qəbul edirlər. Ayrıca ayrılmış otaqlarda qəbul edirlər. Vəsiqəni təqdim edərkən
artık ona ihtiyaç da yoktu. Beni yüzden tanıyırlar, alt soyadım bile tanıyırlar. Bak bu derecede. Aynen. Ben baş ayıram o insanların karşısında, onların emeğinin karşısında. Ancak bakın, bir icra şöbəsi Ədliyyə Nazirliyinin ve ona havada çıkan havadarlar, onları onu bugüne himayedarlık eyleyen aparat işçileri, icra baş idarəsi, bakın görün prezidentimizin bize olan kaygısına, bize olan o münasibetine, bize olan sevgisine bakın görün necə xələl getirirler. Aydındır. Aydındır. İnşallah sənədlərinə gəlin birbaşa canlı yayımda müraciət eləsin. İlham Məlum o BTR 40 idi yoxsa BMP 40 idi o maşını? İndi onu təqdim edəcək. BTR 40. Aydındır. 40 yani 40-cı illərin istesi. Aydındır. Oldu İlham Məlum. Təşəkkür edirəm. Sağ olun. Ben teşekkür ederim. Sağ olun. Dikkatinize göre. Vaxtlarda sözü istedim. Buyurun. Nettarım. Sağ olun. Teşekkür. Aziz ve hürmetli izleyiciler, daim telefon xəttində, canlı yayımda ehtiyatlı olan zabit İlham Binnətov idi. Hürmetli rejissorumuz Ədliyyə Nazirliyinin, yeni nazirin də diqqətinə o şəkili efirdən ver. BTR 40 91, 92, 93-cü illərdə bax bu gördüyünüz BTR 40, yəni 40-cı illər istehsalı. Bunun, bax bu şəxs, bax İlham müəllim özü bunu hazırlamışdı, yığıb. Demək, özü texnikadan yaxşı anlayışı var. Bax bu maşınla 93, 94, 92, bax bu illərdə Qarabağda döyüşən şəxslər bu maşını tanıyır. Bax bu maşını tanıyır. BTR 40. Yəni 40-cı illərdə istehsal olunmuş və o vaxtda texnika yox idi, silah yox idi. Bu belə bir zabitlə bağlı Ədliyyə Nazirliyi, məhkəmə qərarları icrası, nə bilim, hakimlər çox bir qərəzli bir mövqe nümayiş etdirlər. Mən düşünürəm ki, belə işlərə son qoymaq lazımdır. İndi deyir, cənab prezidentin qəbuluna getdim, prezident aparatına qəbul, Mehriban xanımın qəbuluna getdim, köməkçiləri təşəkkür edir, deyir, sağ olsunlar, qəbul edirlər, yüksək səviyyədə. Yaxşı, indi İlham Əliyev durub Ədliyyə Nazirinin əvəzində vətəndaşları qəbul eləməlidir. Yoxsa Mehriban xanım bunların əvəzində qəbul eləməlidir. Hər kəsin öz işi vardır. Niyə o getməlidir prezident aparatının? Niyə prezidentin qəbuluna yazılmalı? Prezident, cənab prezident, nazir təyin edir. Qədər sənin qəbul günlərin var. Qəbulu keçirdi. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilər, hörmətli izləyicilər, mən burada sualları demək izləyim.